Salam. Son günlər yəqin ki, bu haqda ara-sıra eşidirsiniz. Qərb Ukraynadakı hadisələrə, soyqırımlara ədalətli yanaşdı, amma Azərbaycana qarşı bunlar törədiləndə susmuşdu. Və yaxud, Xocalı faciəsini ədalətli mövqe ortaya qoymayan dünya Ukraynaya qarşı ədalətli oldu. Yenə də bizə qarşı ayrı seçkilik etdilər. Bütün bu girəylərin, sualların, ittihamların cavabları tutarlı şəkildə verilib və verilməkdədir. Və gəlin cavab tapmağa çalışaq. Biz xalq olaraq niyə dünyada eşidilmirik? 2014-cü ildə yazdığı bu yazı ilə Elmir Mirzayev bu suala cavab verməyə çalışıb. Dinləyək. Bir müddət öncə Gürcü-Abxaz müharibəsi haqqında müştərək Gürcü-Eston filminə baxmışdım. Mandarinlər, rejissor Zaza Uruşadze. Neçə günlər bu əsərin təsirindən çıxa bilmədim. Filmdəki obrazların, deyimlərin, sifət ifadələrinin, mimikaların zaman-zaman təkrarı ədəbi daim görən bizdə niyə belə əsər yaradıla bilməz sualını beynimdə təkrarladı. İncə sənət və xüsusən də kino ətrafımızda istər indi, istər keçmiş, istərsə də gələcəyə nəzərən. Baş verən hadisələrə refleksiyadır. Bu hadisələri bir növ şərh edir. Bizə sanki böyücüsü Şüşətəkin qabarıq şəkildə bu məsələlərin tamamilə yeni və aydın rakursunu təqdim edir. Bununla da cəmiyyəti ictimai fikir formalaşdırır. İnsan elə bir sosial varlıqdır ki, daima şərhə ehtiyacı olur. Məsələn, lap elə mövzusu bu yayın gündəmində olan futbolda. Burada biz hətta meydansanı, oyunu aydınca görsək, izləyə bilsək də, yenə də şərhçinin "Budur, maşallah Əhmədov topu Messi ötürdü, o da küncdən qapıya zərbə endirdi" kimi sözlərinə ehtiyacımız olur. Oyuncuların nömrəsini, onların hərəkətlərinin şahidi olsaq da, şərhçi bu kəlmələri deməklə bizi məsələdən tamam başqa cür agah edir. Qısası, bir çox zaman bircə filmin gördüyü işi siyasətçilərin ordusu görə bilmir. Bu yaxınlarda mediada Zərdüşt Əlizadənin bir müsahibəsi getdi. Orada insanı heyvandan fərqləndirən yeganə amil mədəniyyətdir kimi bir fikri səslənmişdi. Xatirimə bir zaman uçduğum reis düşdü. Təyyarədə hava yollarının jurnalı vardı. Dərgini vərəqlədikdə oradakı məqalələrdən bir çox qonşularımızın ismi dəydi gözümə. Bir neçə gürcü soyadı, məşhur popstar Katya Melua, sonra London səhnəsinin balet ucuzu, Royal Opera House, Covent Garden solist David Mahatelli daha kimlər xatirimdə deyil. Bundan başqa, o biri qonşularımızdan da mütləq kiminsə ismi vardı. Özünüz bilirsiniz ki, onlarsız heç nə olmaz. Bizdən təbii ki, heç bir isim olmayacaqdı və yox idi. Məsələ tək bu uçağın jurnalında deyildi. Son 10 illikdə qərb mediasını azacıq da olsa izləyən dostlardan sorun. Çətin elə bir gün olardı ki, tutalım Saakashvili'nin ismi qəzetlərdə başlıq olmasın. Bəlkə abartma kimi görünəcək sizə. Amma adam rəsmən Qafqazın və hətta Passovet məkanının reformatoru kimi məşhur idi. İstənilən hərəkəti lupa altından izlənirdi. Ümumiyyətlə Gürcüstan böyük diqqət altında olub hər zaman. Bu son 10 illikdə dəqiq belədir. Azərbaycan isə hətta Eurovizyona falana baxmayaraq indiyə kimi tanımayanlar var. Anlatmaq da bezdirib artıq, bilənlər bilir. Xəzər dənizi, İrandan şimalda, Rusiyadan cənubda, Gürcüstanın qonşusu, tamam. Deyəlim, dünyaya hələlik çox da çıxa bilməmişik. İndi-indi çıxmağa cəhd edirik. Məsələni belə adlandıraq. Olarmı? Keçək daha yaxın məkanlara. Yəqin ki, hamı xatırlayar. Bu ilin mart ayında Moskvada Ukrayna maydan hadisələri ilə bağlı Rusiyanın görkəmli sənət adamlarının bir qrupunun dövlət siyasətinə, dolayısı Putinə dəstəyi ifadə olunan petisiya peydə oldu. Siyahıda neçə-neçə gürcü və erməni soyadları da vardı. Bizimkilərdən isə təbii ki, heç kim. Yeri gəlmiş, o zaman bunu hamı təqdirə layiq hal kimi qeyd etdi. Yəni işğalçıların siyasətini bizimkilər dəstəkləməz. Çünki Azərbaycanın özü də bu işğala məruz qalıb. Gözəl, tamam doğru, dəstəklənsin. Lakin bundan cəmi 2 gün sonra əksinə, Rusiyanın başqa bir görkəmli sənət adamları bu iyrən siyasəti ittiham edən sənəd imzaladılar. Orada bir çox gürcü və erməni isimləri ilə bol, bizimkilərdən isə yenə də heç kim yox. Rusiya və Ukrayna isə bizim artıq kifayət qədər oturuşduğumuz yerlərdir, deyilmi? O zaman düşündüm və qeyd etdim. Bəlkə biz heç yoxuq, hə? Yeri gəlmiş. Həmin maydan hərəkatının qəhrəmanları siyahısı nəzər salsanız, orada da qonşularımızın soyadlarını görəcəksiniz. Həm gürcülər, həm ermənilər. Ümumiyyətlə, Ukraynadakı hadisələri izləyənlər təsdiq edə bilər. İstər maydan avrointeqrasiya tərəfdarları, istərsə də separatçılar arasında qonşularımızdan küllü miqdarda aparıcı fiqurlarla rastlaşılır. Hər biri aid olduğu tərəfdə dərin nüfuz sahibi olan bu insanları istər siyasətçilər, istər məmurlar, istər silahlı qüvvələr, istərsə də sənət adamları arasında görmək olar. Ukraynadakı hadisələr isə yalnız lokal deyil, hazırda dünya siyasətinin diqqət mərkəzində olan məsələ və hətta ən yeni dünya tarixidir, deyilmi? Maydan hadisələri başlanan zamandan bu məsələ ilə maraqlanan istənilən həmsöhbətimə Azərbaycanın Ukraynadan öncə bu işğala məruz qaldığını, bu işin ilk öncə bizdə hələ 25 il bundan əvvəl olduğunu anlatmağa çalışırdım. Sifayda, 10 nəfərdən 9-unun bu işlərdən ümumiyyətlə xəbəri yoxmuş.
Azərbaycanda necə dəhşətli bir müharibə olmasından və Yuxarı Qarabağda etnik təmizlənmə aparılmasından da ümumiyyətlə bir kimsənin məlumatı yox. Bəlkə rastladığım insanlar ictimai məsələlərlə maraqlanmayanlar idi. Necə ola bilər ki, Gürcüstan müharibəsi haqda demək olar ki, hamısında ətraflı bilgilər olan bu insanlar onlara örnək ola biləcək bizim faciəmizdən tamam xəbərsiz idilər. Bəlkə bizim ölkə bizdə baş verən hadisələrdən asılı olmayaraq maraqsızdır hamı üçün. Əgər belədirsə, bu nə ilə bağlı ola bilər? Düşünmüsünüzmü bu haqda? Bəlkə bunu anlamaq üçün Zərdüşt Əlizadənin müsahibədəki fikrinə bir daha qayıdaq. İnsan cəmiyyətini toplumu maraqlı edən nədir? Ölkə yalnız sadəcə banal coğrafiya və xammal toponimikasından ibarət olsa, o zaman nə olar? Ölkəmizin incəsənəti və ədəbiyyatı folklor nəzərə tutulmur. Bu kimi amillər haqda düşünmüsünüzmü heç? Doğrusunu deyəcəm. Ölkəmin tanınmamasından dərin kompleks hissi keçirirəm. Bu, həyatımda ilk dəfə xarici ölkəyə qədəm qoyduğum andan baş verib. Və bu his bitmir, bitmək bilmir, istənilən mərhələdə, heç kimin tanımadığı yerdən gəlmiş biri olmaq heç asan iş deyil. Bilmirəm, bəlkə də bunu hətta natamamlıq kompleksi də adlandırmaq olar. Lakin inanın ki, ilk tədqiqatçısı Alfred Adler olan həmin bu kompleksi ölkə xaricində bir çox azərbaycanlı keçirib. Bir toplum kimi özümüzü və ölkəmizi ispat etmək məsələsində müstəsna geriliyimizdən dolayı. Bu mənada Gürcü və Erməni gənzliyinin bizimkilərdən fərqli olaraq böyük bonusları vardır. Bizə isə bu kompleksin mənfi hal olmasına rəğmən tədqiqatçı Adlerin bəzi hallarda onu həyati məqsədlərə nail olmaq üçün həvəsləndirici amil kimi qiymətləndirilməsini düşünmək qalır. Sovet zamanında vicdan rəmzindən çevrilmiş məşhur filosof Merab Mamardaşvili bir dəfə deyibmiş, müstəqillik bizə həm də özümüzü görə bilmək üçün gərəkdir. Eşitdiyimə görə Danelli özünün məşhur Mimino filmini çəkərkən ilk öncə ssenaridə 3 Qafqazlı obrazı olub. Sonra isə rejissor xarakterik olmadığı səbəbdən azərbaycanlı obrazından vaz keçib. Bəlkə də başqa səbəb olub, amma kinoda hansısa obrazın yaradılması üçün çox parlaq prototip, xarakter gərəkdir.